olar ki, hər gün istifadə edirik, amma zərərindən xəbərsizik. Plastik qablar, torbalar çoxalır. Dövlət Statistika Komitəsinin məlumatlarına əsasən, adam başına ildə 24 kg plastik tullantı əmələ gəlir. 2009-cu illə müqayisədə plastik torbaların ölkədə istehsalı 2 dəfəyə qədər, bu məhsulların ölkəyə idxalı isə 5 dəfəyə qədər artıb. Butulkada su içirsiniz, plastmas butulkada zərərin bilirsiniz? Bəli, zərərin bilirəm, amma məcburiyyətdən içirik də. Hər gün biz 2 litrlik su alırıq, içirik, gündə ərzində onu içirik. Amma zərərin bilirsiniz? Yox. Günəş işığı deyir, sonra reaksiya gedir, onu bilirik. Amma məcburiyyətdən biz bunu içirik, yəni şüşə butulkalar baha satılır. Şüşədə satılmır da, şüşədə satılsaydı, yəni satılır, amma hər yerdə satılmır. Plastik qablarla bağlı vəziyyət aidiyyatı qurumları da ciddi narahat edir, məsələ strateji yol xəritəsində də əksini tapıb. Plastik torbalardan kütləvi istifadənin kənd təsərrüfatında bitkilərə, heyvanlara və eyni zamanda torpaq və su ehtiyatlarına mənfi təsirləri qiymətləndiriləcəkdir və eyni zamanda strateji yol xəritəsində nəzərdə tutulmuşdur ki, bu plastik torbalardan kütləvi istifadənin ətraf mühitin çirklənməsinə gətirib çıxarmasının minimuma indirilməsi, yəni istifadənin daha azaldılması və bununla da ətraf mühitin qorunması istiqamətində tədbirlər planı, müvafiq tədbirlər planı işlənib hazırlanacaqdır. Ekspertlər də xəbərdarlıq edir. Plastik qablarda qablaşdırılmış suları və digər ərzaq məhsullarını almaqdan çəkinin. Ekoloji cəhətdən ən təmiz hesab olunan şüşə qablardır. Qazlı və qazsız içkilərin getdikcə daha çox plastmaslarda qablaşdırılmasını isə istehsalçı şirkətlər şüşə qabların qıtlığı ilə izah edir. Baxmayaraq ki, 2017-ci ildə Azərbaycana 79,4 milyon dollar dəyərində şüşə və ondan hazırlanan məmulatlar idxal olunub. Gülnar İlqarqızı, İlham Hikmətoğlu, Bakı.